Qazaxda məktəblilər arasında bıçaqlanma hadisəsi baş verib. Hadisə Qazax şəhər Səməd Vurğun adına 2 nömrəli tam orta məktəbin 10 və 11-ci sinif şagirdləri arasında olub. Hadisəni törədən məktəbin 10-cu sinif şagirdi Vəliyev Qaraca Namikoğlunun olduğu bildirilir. O 11-ci sinif şagirdi Yusif Xaqanioğlu Yolçiyevə 2 bıçaq zərbəsi vurub. Xəsarət alan Yusif Yolçiyevi Qazax rayon mərkəzi xəstəxanasına yerləşdiriblər. Xəstəxanadan bildirilir ki, yaralı hazırda reanimasiya şöbəsində nəzarətdədir və onun həyatı təhlükə yoxdur. Saat 10-11 radələrində məktəbdə oxuyan sahib 11-ci sinif şagirdi Yolçiyev Yunis Xəqanoğlu ağrı vəziyyətdə təcili yara tibbi maşını ilə gətirilibdir. Xəstə məktəbdə xəsarət alıb, müalicə zamanı onu bıçaqla yaralayıblar. Hal-hazırda döş qəfəsinin sol tərəfində daxili sirayət edən ağız yarının zədələnməsi ilə yara aşkar edildi. Xəstə təcili əməliyyata götürüldü. Tarakotomi yapıldı, ağız yarın yarası dikildi. İkinci yara ise sol çiğin nahiyyəsindeydi. Yara birincili cerrahi işlenildi ve sarılık oldu. Hal-hazırda xəstənin vəziyyəti stabildir, aparılan əməliyyata uyğundur. Reanimasiya şöbəsini yerleştirilir, tam nəzarətimizdədir. Mənim nəvəm bıçaqlayıblar, mənə zəng elədilər. Saat 10-11 arası ki, nəvənizi bıçaqlayıblar, iki bıçaq vurublar. Gətiriblər balinsiyada əməliyyat olunub. Məni çox maraqlı burdadır ki, müəllimlər, məktəb direktoru haraya baxır? 11-ci sinif uşaqları yoxdur. Çıxıblar hamısı stadiona gəlib orada davə eləyiblər. Xahiş edirəm bir ölçü götürəsiniz. Vəziyyəti stabilnidir, operasiya olunub, yaxşıdır. Hadisə ilə bağlı Qazax rayon polis şöbəsinin əməkdaşları dərhal hadisə yerinə gələrək müvafiq araşdırmalar həyata keçiriblər. Faktla bağlı Qazax rayon polis şöbəsinin əməkdaşları dərhal hadisə yerinə gələrək müvafiq araşdırmalar həyata keçirib. Hazırda Qazax rayon polis şöbəsinin istintak bölməsində araşdırmalar davam etdirilir. Araşdırmanın və müvafiq ekspertizaların rəyindən sonra məsələyə hüquqi qiymət veriləcək. Cəmilə Nəsirqızı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.